Mən elə gəlir ki, bu hakimiyyət daxili razborkanın təzahürüdür. Yəni belə hallar olacaq yəqin ki. Çünki hakimiyyət daxildən çox ciddi şəkildə sarsılıb və hakimiyyətin daxilində nüfuz bölgüsü uğrunda mübarizə gedir. Bir qədər əvvəl bu konsorsiuma tabe etdirilməsi, holdinga tabe etdirilməsi SOCAR-ın. Mən də özəl mənbələrdən aldığım məlumata görə qurumun içərisində gərginlik yaradıb. Söhbət milyardlarla dollar dövriyyədən gedir. Milyardlarla dollar qazancdan gedir. Diqqət yetirin, bu ailənin bir üzvü haqqında dəfələrlə danışılan Anar Əlizadədir. Böyük Britaniyada yaşayan və müxtəlif qalmaqallarda və Landramat əməllərində, əməliyyatlarında adı hallanan Anar Əlizadədir. O birbaşa Rövnəqin qan qohumudur və Rövnəq Əli Abdullah ilə bağlı olan şəxsdir. Digər bu mərhumun atası hal-hazırda SOCAR-da qaz bölümünə cavabdeh olan şəxsdir. Həyatını dəyişmiş şəxs, qaz satışı ilə məşğul olub uzun illər. Və bu bir neçə məsələni açır ortaya qoyur. Və yəni, görürsünüz ki, ailə kvadratı Azərbaycanın dövlət qurumlarında, dövlət şirkətlərində açıq şəkildə təzahür edir. Bunun niyyəti oğurlanan pulların dağılmaması, oğurlanan pulların etibar adamlar vasitəsilə yuyulması, başqa banklara yatırılması, gizlədilməsi, mənimsənilməsi layihələrin sxemləridir. Mən bu məsələ haqqında heç bir ehtimal irəli sürə bilmirəm, amma hər halda versiyalar müxtəlif ola bilər. Əvvəl deyildi ki, özü özünü vurub. İndi Türkiyə mətbuatı yazmağa başlayıb ki, otel nömrəsindən çıxan zaman başqa bir şəxs tərəfindən qətlə yetirilib. Hər halda bu qətillər sıradan olan qətillər deyil. Bu mafiya dilində qiymətləndirilsə, bu xəbərdarlıqdır və yaxud da ki, müharibə kimi də qiymətləndirilə bilər. Nüfuz qrupları arasındakı müharibə də ola bilər. Məndə olan özəl məlumata görə Rövnəq Abdullayev daxildəki rıçaqları, daxildəki dayaqlarını təhvil vermək istəmir. Təslim olmaq istəmir, müqavimət göstərir. Hər halda bilməm nə qədər düzdür, nə qədər yanlışdır. Hər halda ora nəzarətə göndərilmiş adamlar müəyyən problemlərlə üzləşirlər. Məndə olan məlumat belədir. İstisna deyil ki, belə razborkalar, belə qətl hadisələri, belə məişət səviyyəli qətillər olacaq. Söhbət milyardların taleyindən gedir. Bizim iqtidarda olan heyətin də pula münasibəti bizə bəllidir. Hamımız bunu bilirik. Və istisna deyil ki, yəqin də araşdırılacaq, hətta ola bilər araşdırılmasın. Bu məsələlərdə biz müəyyən təzahürləri, müəyyən hərəkətlənmələri görəcəyik. Hətta mən istisna etmirəm ki, bu cür indiki bu keçid dövründə əslində Azərbaycanda bir tranzit mərhələ yaşanır. Mən elə gəlir ki, qurultay da onu göstərdi, proseslər də onu göstərir. Azərbaycanda hakimiyyət bir qrupdan digər qrupa tranzit edilir. Və bu tranzitin gedişatında əsas həlledici yerlərdə olan adamlara qarşı belə halların olması ola bilər və istisna olunmur. Yəqin ki, biz gələcəkdə belə hadisələri çox görəcəyik. Bu siyasi motivli qətildir mənim fikrimcə. İqtisadi mahiyyətdə olsa da siyasi motivli qətildir. Və hakimiyyət daxili razborka kimi qiymətləndirilə bilər. Ola bilər başqa ehtimallar da olsun. Mən istisna eləmirəm. Bu adamlar böyük pullarla hərəkət edən, böyük pullara cavabdeh olan adamlardır. Və ola bilər ki, hansı əməliyyatlarda natəmizlik ediblər, o da ola bilər, onun cavabıdır. Amma hər halda mən hesab edirəm ki, bu Azərbaycandakı gərginliyin davamı kimi də qiymətləndirilə bilər.